Rəsmi rəqəmlərə görə hazırda Azərbaycanda 9000-ə yaxın vərəm xəstəsi qeydiyyatdadır. Yoluxma daha çox 25-44 yaş arası şəxslərdə olur. Ağciyər Xəstəlikləri İnstitutunun direktor müavini İradə Axundova bildirir ki, bu gün əsas narahatlıqlarından biri vərəmli xəstələrə qarşı münasibətdir. Mütəxəssis deyir ki, vərəmdən qorxmaq lazım deyil. Bu, sağalan xəstəlikdir. Həssaslığına görə vərəm mikobakteriyalar cürbəcürdür. Ən az müalicə kursu, vərəmin müalicə kursu 6 aydır. O halda ki, vərəm mikobakteriyası həssas olur. Ən uzun vərəmlə müalicə kursu 24 aydır, yəni 2 ildir. İradə Axundovanın sözlərinə görə bəzən bir müddət müalicə aldıqdan sonra xəstə özünü yaxşı hiss edir və artıq həkimlərin tövsiyələrinə əməl eləmir. Bu isə həmin şəxsin sağalmaması ilə nəticələnir. Müalicəni başlamaq azdır. Müalicəni tam qurtarmaq lazımdır ki, sən cəmiyyət üçün, ailə üçün tam sağlam insan olarsan və vərəm mikobakteriyasını yayan bir subyekt olmayasan. İradə Axundova Azərbaycanda vərəmlə mübarizə üçün bütün şəraitin yaradıldığını deyir. Xəstəliyin müayinəsi, müalicəsi və dərmanlar pulsuzdur. Mütəxəssis bildirir ki, vərəmli şəxslərə psixoloji dəstək göstərilsə, onlar daha tez sağala bilər.